Ləzzətdə yeni era. Final zeytun yağlı qarğıdal yağı. Evinizin açarlarını hara qoyduğunuzu tez-tez unudursunuz, yaxud da marketdə alacağınız şeylərin siyahısı heç ürək yadınızda qalmır, yaddaş zəfləməsini insanların çoxu ciddiyə almır. Bunu gündəlik qayğı və problemlərlə əlaqələndirirlər. Lakin illər keçdikcə bu hallar arta və sizi xoşa gəlməz vəziyyətə sala bilər. Bəs yaddaşımızı zəiflədən səbəblər nələrdir? Onu necə gücləndirə bilərik? Bugünkü videomuzda yaddaşımızı gücləndirəcək çox dəyərli və sınanmış üsullarla sizi tanış edəcəyik. Diqqətiniz bizdə olsun. Dəyərli izləyicilər, bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, şərh yazmağı və kanalımıza abunə olmanızı sizdən xahiş edirik. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. Yaddaşa mənfi təsir edən başlıca amil məhz yatmaqdır. Yuxusuzluq sinir sisteminin işini pozduğu kimi hafizəmizə də hücum edir. Əksər elmi araşdırmalar hafizə pozğunluğunu birbaşa yuxu rejimi ilə əlaqələndirirlər. Üstəlik yuxusuzluq və az yatma hafizədən başqa insanın konsentrasiyasına da pis təsir edir. Yaddaş pozğunluğu və fikir dağınıqlığı yuxusuzluğun əsas göstəricisidir. Ekspertlər insanların gün ərzində ən azı 7-9 saat yatmalı olduğunu bildirirlər. Əgər gün ərzində 5-6 saatlıq yuxu ilə kifayətlənirsinizsə, yaddaş pozğunluğu gec-tez üzə çıxacaq. Məhz bu səbəbdən yuxu rejiminizə diqqət etməlisiniz. Yaddaş probleminin həlli üçün bəzi qidalar xüsusilə effektlidir. Elə qidalar var ki, sinir sisteminə antibiotik təsir göstərir və eyni zamanda stresi də aradan qaldırır. Xüsusilə gündəlik qida rasionuna bitki çaylarına, sarı kök, meyvə və tərəvəzə əlavə etsəz, bu problemdən tezliklə xilas ola bilərsiniz. Bir elmi araşdırmada bu cür qida rasionu olan şəxslərin digərlərinə nisbətən yaddaşının 64% güclü olduğu göstərilir. Antioksidant qidalar da yaddaşa güclü təsir edir. Bu tərkibli qidalara bütün növ gilə meyvələr daxil edilir. Çiyələk, böyürtkən, moruq, qarğat kimi gilə meyvələri mütəxəssislər mütəmadi olaraq qəbul etməyi tövsiyə edirlər. İti hafizə üçün zərdəçal, yəni sarkök də çox faydalıdır. Xüsusilə zərdəçalın qadınların hafizəsinə çox güclü təsir göstərdiyi elmi araşdırmalarda sübut olunub. Yaddaşa mənfi təsir edən amillərdən biri də yod çatışmazlığıdır. Əgər sizin orqanizminizə kifayət qədər yod daxil olmursa, o zaman hafizənizdə mütləq problemlər özünü göstərəcək. Yod çatışmazlığını aradan qaldırmaq üçün apteklərdə satılan müxtəlif yod tərkibli qida əlavələrinə müraciət edə bilərsiniz. Lakin bunu etməzdən əvvəl mütləq həkimlə məsləhətləşməyinizdə fayda var. Yaddaşımıza rafinə olunmuş şəkər tərkibli qidalar da mənfi təsir göstərir. Müxtəlif növ şirniyyatlar, ağır tərkibli peçenyelər, vaflilər, tortlar, müxtəlif qənnadı məmulatları insan hafizəsinin düşmənidir. Bundan başqa, ağ çörək də yaddaşa pis təsir göstərir. Müasir dövrümüzdə hazırlanan çörəklərin əksəriyyəti gluten tərkiblidir. Gluten isə yüksək qlisemik indeksə sahibdir. Bu isə o deməkdir ki, bu çörəklərin qəbulundan sonra qanda şəkərin səviyyəsi sürətlə yüksəlir. Yaddaşınızın yaxşı olması üçün çəkinizə də mütləq şəkildə nəzarət etməlisiniz. Müasir dövrümüzün əsas bəlalarından biri olan artıq çəki insanların hafizə və sinir sisteminə də mənfi təsir edir. Son araşdırmalar göstərir ki, artıq çəkidən əziyyət çəkənlər digərlərinə nisbətən daha unutqan olurlar. Pasiv həyat tərzi idmandan uzaq qalmaq artıq çəkiyə, artıq çəki isə sinir sistemi və yaddaş problemlərinə səbəb olur. Siz çəkinizə nəzarət etməklə hafizə sisteminizi də qoruya bilərsiniz. Yaddaşımıza yaxşı təsir edən amillərdən biri də D vitaminidir. Bu vitamin orqanizmin əsas enerji mənbəyidir. Bir növ bədən üçün lokomotiv rolunu oynayır. D vitamini immun sistemini gücləndirməklə yanaşı, yaddaşımıza da müsbət təsir göstərir. Təbii şəkildə D vitaminini günəş şüalarından ala bilərik. Günlük 10-15 dəqiqə günəş altında olmaq orqanizmin D vitamin tələbatını ödəməyə kifayət edir. Lakin qış aylarında günəşin şüalarının yetəri qədər olmaması da bizə əngəl ola bilməz. Bu halda D vitaminini apteklərdən rahatlıqla alıb qəbul edə bilərsiniz. Lakin dozası ilə bağlı mütləq həkimlə məsləhətləşməkdə fayda var. Fiziki hərəkət beyni böyüdür. Həqiqətən də belədir. Hərəkət etdikdə beynimiz böyüyür. Hərəkət beyində daha çox əlaqənin yaranmasına səbəb olur və əlavə hüceyrələrin də əmələ gəlməsinə yardımcı olur.
Sağlam ürək damar sisteminə sahib olmaq həm də beyni daha çox oksigen və glukoz ilə təmin etmək və zərərli toksinləri çıxarmaq deməkdir. Açıq havada idman etmək isə daha da faydalıdır. Bu zaman daha çox D vitamini də qəbul etmiş olursunuz. Beyninizi bəsləmək üçün çalışın ki, düzgün qidalar da qəbul edəsiniz. Qəbul etdiyimiz şəkər və enerjinin təxminən 20% beynimizə gedərək beyin fəaliyyətini glukoza səviyyəsindən asılı edir. Əgər şəkər səviyyəsini nəzarət olunmasa, çaşqınlıq hiss edirsiniz. Sevdiyiniz qidaları yeyən zaman beynin mükafat hissəsində dopamin adlı kimyəvi maddə ifraz olunur ki, yedikcə siz də bundan həzz alırsınız. Lakin beyin ilə yanaşı bağırsaqlarınızı da düzgün qidalarla təmin etməlisiniz. İnsanın həzm sistemində 100 trilyondan çox mikrob yaşayır. Onlar bağırsaq vasitəsilə beyinlə birbaşa əlaqəli olurlar və buna görə də beynin sağlamlığı üçün həmin mikrobların böyük əhəmiyyəti var. Ona görə də bağırsaqlarımız bizim ikinci beynimiz adlandırılır. Beyin hüceyrələri yağdan təşkil olunduğu üçün bəhrizimizdən yağı çıxarmaq doğru deyil. Ləpə və toxumlar, avokado və balıq, rozmarin və sarköyün tərkibində əsas yağ turşuları beyin üçün çox xeyirlidir. Çalışın ki, yeməyi tək yeməyəsiz. Şən dostluq və ailə mühitində qidalanmaq beyniniz üçün əhəmiyyətli olan sağlam pəhrizi faydalı edir. Çalışın ki, sağlam olun. Belə dostlar, bugünlükdə Bir Bax kanalından bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və Bir Bax YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənədək. Hələlik.